Az yaşıyla tarih yazan şəhidimiz dörd bacının bir qardaşı idi. Torpağı olan sevgisindən silaha sarılaraq döyüşlərə qatılan şəhidimiz vətən uğrunda son damla qanın fədaidir. O torpaqlardakı indi güllər çiçək açır. Söhbət Salyan rayonunun Marşlı kəndində dünyaya gəlmiş Rızazadə Muraddan gedir. Şəhid Rızazadə Murad Ağamədoğlu 2002-ci ildə Salyan rayonunun Marşlı kəndində dünyaya göz açıb. 2008-ci ildə Arbatan kənd Elşən Ağayev adına tam orta məktəbi təhsil alır. Dörd bacının bir qardaşı olan şəhidimiz uşaq yaşlarından valideynlərdən deyərmiş ki, mən böyüyəndə Qarabağı azad edəcəm. Arzuları həyata keçən şəhidimiz hərbi xidmətə yollananda çox sevinirmiş. Şəhidimiz bəlkə də hiss edirmiş ki, Qarabağ torpaqlarına ayağı dəyəcək və igidcəsinə döyüşəcək. Və elə də olur, vətən müharibəsi başlayanda şəhid Murad silaha sarılaraq öz torpağının müdafiəsinə qalxır. Talış kəndində gedən döyüşlərdə öz qəhrəmanlıq tarixini yazan şəhidimiz vətənə son damla qanın fədaidir və qəhrəmancasına şəhidlik zirvəsinə ucalır. Bəli, tarixi yazan şəhidlərimizin bu gün ruhları şaddır. Çünki qanları tökülən torpağı bu gün müzəffər Azərbaycan ordusu işğaldan azad edib. Və sonda demək istəyirik ki, şəhid anası, şəhid atası, başınızı diş tutun, Qarabağ Azərbaycandır. Oğlan idi, ailədə tək oğlan uşağı idi, dörd bacının bir qardaşı. Nə deyim, əsgərliyə fabrika gəldi, sevinirdi. Arzu əvvəldən elə bil ki, hərbini çox sevirdi, hərbi olmaq istəyirdi, idmanı çox sevirdi, boksa gedirdi, çox istəyirdi. Uşaq yaşlarından elə həmişə evdə danışırdı ki, Qarabağa gedib özüm alacağım. Biraz gülmək kimi çıxırdı uşaqda da, amma arzusu var imiş də, arzusuna çatdı. Şükür Allah'a ki, elə Qarabağda alındı torpaqlarımız. Yəni vətənpərvər uşaq idi, ailə canlı idi, qohum əqrəbiya, dosta, sadiq uşaq idi. 18 yaşı olan günü bu əskərliyə getdi, biz o əskərliyə yola saldı. İki deymiş mənim balam, mən bilməmişim, qəhrəman oldu. Torpaq uğrunda getdi, qanı qalmadı yerdə, bu günə çox şükür ki, qanı qalmadı yerdə balam. Çox şükür, bayrağımız yerdə da həmişə dalğalansın. Fəxr edirəm ki, mən belə bir evladım var imiş. Anaya, ataya çox belə qayğı keç uşağı idi, valideynə. Yəni o cürlə mehriban, bir dəfə məsəlsin inciməmişik də ya o uşaqdan. 18 ildə bir dəfə bizə hələ bir qayıtmayıb ki, siz bu hərəkəti mənə ediniz, eləmədiniz. Hər şeyə uyğunlaşan uşaq idi, çətinliyə. Öz mərdliyi ilə də əsgərliyə gedən nəsələ orada tanıtdırdı özün. Şəxsən komandir, hərbi sən komandiri özü. Yəni öz sözləridir ki, onun Rəhim Rızayevdir, polkovnik. Dedi ki, Muradı mən şəxsən tanıyırdım. Mən bu qədər əsgərlərin içində şəxsən tanıyırdım. Yəni, elə tanıtdırmışdı özün, mərd, belə çevik. Talış uğrunda, Talış kəndi uğrunda gedən döyüşlərdə yəni onun dediyinə görə qəhrəmancasına şəhid olub, Talış kəndinin alınmasında iştirak edib. Murad o qədər saf, təmiz, ürəyi təmiz uşaq idi ki, hamımızı çox istəyirdi. Dörd bacımız, bacısını heç birimizdən ayırmazdı. Çox qətisiz gəlib yoxlayardı. Fəxr edirəm ki, Murad kimi qardaşım var. Allah bütün şəhidlərə rəhmət eləsin, qazilərə sağlam can versin. Sağ olsunlar ki, mənim qardaşımın qanı yerdə qoymadılar. Murad həqiqətən də həmişə bizim qəlbimizdə yaşayacaq. Elə bir gənc idi ki, o öz gəncliyinlə elə bir zirvəyə qalxdı ki, bütün millətimizin, xalqımızın, dövlətimizin, bütün Azərbaycanımızın başını uzaq elədiyi kimi bizim nəslimizin də başını uzaq elədi. Bütün şəhidlərimizin valideynlərinə başsağlığı verirəm, Allahdan səbir diləyirəm. Allah bütün şəhidlərimizi cənnət məkan eləsin.
Murad bizim qəlbimizdə həmişə yaşayacaq. O az yaşı ilə belə çox böyük işlər gördü. Elə bir zirbiyə çatdı ki, əl çatmaz bir zirbiyə. Bundan sonra da Murad bizim nəslimizin and yeri olacaq. Bütün şəhidlərimizin valideynlərinə yenə səbir diləyirəm. Allah Teala bizim xalqımıza, dövlətimizə, millətimizə həmişə baş uzaqlığı versin. Bu şəhidlər bütün dünyaya tanıtdırdılar ki, Azərbaycan xalqı lazım gələndə bütün amalları uğrunda, vətəni uğrunda, xalqı uğrunda, dövləti uğrunda, milləti uğrunda canından keçməyə hazır olan bir haldır. Hələ bizim nəvələrimiz var, nəticələrimiz var inşallah. Hamısı bu tərbiyədə tərbiyə olunur. Yəni, bu xalqın qanında, genində olan bir böyük bir dəyərdir. Allah yenə deyirəm, bütün xalqımıza səbir versin. Qalan əsgərlərimizi də sağ salamat inşallah evlərinə qayıtsınlar. Murad bizim həmişə qəlbimizdə yaşayacaq. Şəhidlər ölməz. Vətən sağ olsun. Torpağa basılmaz. Ordumuz sağ olsun ki, bizə bu qələbəni yaşatdı. Murad elə oğlu idi ki, valla ondan elə danışmaq belə çox çətindir. Bütün şəhidləri Allah rəhmət eləsin. Şəhidlər hamımızın balasıdır. Şəhidlər ölməz. Biz onların başını, qabağında başı açırdıq. Şəhid demək, ucalıq demək. Onun haqqında nə deyə bilərik? Körpə yaşında körpə gedib kişi gələn balamızdır biz. Ömrü ilə illərə meydan oxuyan balalardır. Hamısı bizim balamızdır. O balalar 200 illik bir tarixi təzədən yazdılar. O balalar qarşısında, hamısının qarşısında baş əyirik. Allah ordumuza güc-qüvvət versin, kömək olsun, həmişə dualarımız onlarlandır. Dövlətimizin bayrağımızı həmişə uca eləsin. Dövlətimizin başında olanları da həmişə siyasətlərin gücdü eləsin. Qalan torpaqlarımızda inşallah salamatlıqla özümüzə qismət olsun. Dövlətimizə arxa olanlara, kömək olanlara da Allah kömək olsun.